Bugün 8 mart, Beynəlxalq Qadınlar Günüdür. 8 mart 1857-ci ildə ABŞ-ın New York şəhərində geyim sektorunda çalışan yüzlərlə qadının aşağı maaşa, uzun çalışma saatlarına, eyni zamanda pis iş şəraitini etiraz olaraq tətil etməsi qəbul edilir. 15 min qadın daha qısa çalışma saati, kişilərlə bərabər əmək haqqı və səsvermə hüququ üçün nümayiş keçirir. İlk Qadınlar Günü mərasimi 1909-cu ilin 28 fevralında New York'da baş tutmuşdu. 1909-cu ildə Avropadakı qadınlar fevral ayının son bazar gününü, fevralın 28-ni ilk qadın günü olaraq keçirdi. 1910-cu ildə Kopenhagen'da qadın sosialistlərinin iştirakı ilə konferans keçirildi. Alman sosialisti Clara Setkin təklif edir ki, qadın üçün bir gün qeyd olunsun. Bayramın ideyası bütün dünyaya qadınların hüquqlarına görə mübarizə etməyə hazır olduqlarını göstərmək idi. Kopenhagen'dəki konferansdan bir il sonra yaz aylarında Qadınlar Günü bir çox ölkədə qeyd olunmağa başladı. Almaniyada, Avstriyada, İsveçrədə, Danimarkada 1911-ci ildə 19 mart tarixində qeyd olundu. 1912-ci ildə bu hadisə 12 mayda qeyd olundu. 1914-cü ildə həmin günün mərasimi qadınların 1918-ci ilə kimi qazana bilmədikləri seçki hüququna həsr olundu. 1917-ci ildə artıq bir çox ölkələr Qadınlar Gününü 8 martda qeyd edirdilər. 1975-ci il Beynəlxalq Qadınlar İli olaraq tarixə düşdü. Həmin ili Beynəlxalq Qadın İli elan edilməsindən sonra BMT-də 1975-ci ilin 8 martı ilk dəfə olaraq Beynəlxalq Qadınlar Günü olaraq keçirildi. Elə biz də bu qərardan çıxış edərək bəşər tarixində öz yeri olan qadınlardan danışmaq istəyirik. O qadınlar ki, öz ixtiraları ilə adlarını əbədləşdirib. Josephine Cochrane qablayan maşını icad edib. Onun mis qazan içindəki təkəri fırladan mühərrikli maşını su təzyiqindən istifadə edən ilk avtomatik qablayan olub. Florence Parpart isə gündəlik istifadə etdiyimiz müasir soyuducunun ixtiracısıdır. Kino sahəsində aktrisa kimi tanınan Hedy Lamarr simsiz əlaqənin analoqu olan Bluetooth və Wi-Fi-nin əsasını qoyan şəxs kimi tarixə düşmüşdü. Evlərin rahat isinməsi üçün qaz sistemi də qadın ağlından məhsuludur. Mary Van Braun evlərin, binaların isinməsini təmin edən sistemi ixtira edib. Uşaq bezini də qadın düşünüb təbii ki. Marian Donovan hamam pərdəsindən uşaq bezini düzəltdi. Zaman keçdikcə bezlər inkişaf etdirilərək indiki hala gəldi. Əziz bəylər, maşında qızdırıcını açanda da siz qadına təşəkkür etməlisiniz. Gücünü motordan alan avtomobil qızdırıcısını Margaret Wilcox icad edib. Hətta avtomobil şüşə siləni də qadın tərəfindən ixtira olunub. 1900-cü illərdə sürücülər qarlı, yağışlı havalarda tez-tez maşınlarının şüşələrini silməli olurdular. Mary Anderson problemə bir həll taparaq şüşə siləni ixtira edir. 1965-ci ildə həkim Stefani poladdan 5 dəfə möhkəm olan Kevlar adlı sərt və davamlı material icad edir. Onun ixtirası minlərlə polisin, yanığın söndürənlərin və hərbçilərin xilasına səbəb olub. Təmizliyi tək evdə deyil, küçələrdə də mütləq olduğunu düşünən katibə Cynthia Westover 1892-ci ildə müasir qar təmizləyən maşınların əsasını yaradır. Azərbaycanda da ilk imza atan bir çox xanımlar tək ölkə miqyasında deyil, şərq üçün də böyük addım atıblar. Azərbaycanın ilk bəstəkar qadını Ağabacı Rzayeva həm Azərbaycanda, həm də bütün şərqdə peşəkar musiqi təhsilini almış ilk qadın bəstəkardır. Gəlin Qayası operasını yazmış Şəfiqi Axundova isə şərqdə ilk opera bəstələyən qadın kimi tarix yazıb. İlk qadın kino rejissor Qəmər Salamzadə Molla Nəsrəddin jurnalının əsas yazarlarından olan Əliqulu Qəmküsarın qızıdır. Bir ailə, Dəcəl dəstə, Səbuhi, Şəfa nəğməsi kimi filmlərin rejissoru olan Qəmər xanım tək Azərbaycanda deyil, Müsəlman şərqində rejissor sənədinə yiyələnən ilk qadındır. Azərbaycanın ilk təyyarəçi xanımı Leyla Məmmədbəyova isə bütün müsəlman şərqində bu işə yiyələnən ilk qadın kimi tanınır. Reyhan Cəmalova, Reynerji startapının təsisçisidir. Yağış suyundan enerji istehsalını nəzərdə tutan bu qurğunun prototipi hazırda 22 LED lampanı işıqlandırır və 22 watt enerji yaradır. 2018-ci ildə Reyhan Cəmalova layihəsi ilə Forbes jurnalının 30 yaşdan aşağı 30 Asiyalı siyahısına düşüb. Nüfuzu, zəkası, eləcə də incəliyi və qətiyyəti ilə fədakarcasına mübarizə aparan qadınlar əsrlər boyu buraxdıqları izləri ilə tarixdə yaşamaqda. Ona görə də qadın təkcə ilin bir günü deyil, hər günü sevilməlidir. Çünki qadın elə sevginin özüdür. Bayramınız mübarək, əziz qadınlar!